Son günlər sosial şəbəkələrdə daxili işlər orqanlarını müəyyən insanlar tənqid edirlər və onlardan biri də sizsiniz. Lakin aldığımız məlumata görə bununla bağlı siz baş müfəttişə cinayətlərlə mübarizə idarəsinə dəvət olunmuşsunuz. Artıq bir dəfə də iştirak edirəmsiniz həmin görüşdə. Niyə məhz siz və çağırılmaqda məqsəd nə idi? Görüşdə nə deyirdilər? Təşəkkür edirəm dəvətiniz üçün. Deməli 13 iyun tarixində mən dəvət olundum Azərbaycan Respublikası Daxili İşlər Naziri Baş Müfəttişə Cinayətlərlə Mübarizə İdarəsinə. Mən ora dəvət edən müstəntiq Şöhrət Hüseynov idi və o dedi ki, istintaq və təhqiqat şöbəsinin rəhbəri ilə görüşəsən. Normal şəkildə biz görüşə qədər ünsiyyətdə olduq. Görüş başlayanda təhdidlərə məruz qalmağa başladım. Həmin o şəxs ki var idi, məni qəbul eləmişdi. O mənə qayıtdı, dedi ki, sən polisin işgüzar nüfuzuna xələl gətirən çıxışlar eləyirsən, hansı ki polis sənə hörmət eləyib, polis sənlə heç vaxt işi olmuyor. Mən ona dedim ki, mən heç bir polisin işgüzar nüfuzu və s. bu istiqamətdə hansı bir qara piyarla məşğul olmaq, məqsədli bir iş görmək niyyətinin olmayıb heç vaxt. Və bunun üçün baxmayaraq ki, əlimdə əsaslar olub. Baxmayaraq ki, mənə qarşı polisin kifayət qədər haqsızlığı olub. Amma son yasamal olaylarına mən münasibət bildirmədən qala bilməzdim. Çünki orada baş verən konstitusiyanın tapdalanmasıdır. Orada baş verən Azərbaycan vətəndaşlarının haqqının pozulmasıdır. İnsanları gəlib evindən qeyri-qanuni mülkünə daxil olaraq çıxarmaqdır. Düşünürlərsə ki, bütün bunları eləyəndən sonra onu edənləri cəzalandırmadılar. Cəmiyyət də sustu, yanılırlar. Bu insanların təhtəl şuuruna getdi. Nə sosiologiya oxuyurlar, nə sosiopsixologiya oxuyurlar, nə cəmiyyət araşdırırlar, nə heç bir şeylə məşğul oluyor. Hər kəs bir işlə məşğuldur. Mən polisəm, oturmuşam burada, mənim adıma söz gəlməsin, mənim kresloma işin olmasın. Nə bir analitik mərkəz işləyir. Milli Məclis islahatlara başlayıram dediyi gün bir dənə idarə ləğv elədi. Bütün hamısının vəzifəsini dəyişdi. Analitik şöbəni ləğv elədi. Dünya keçir analiz üzərində planlama strategiyasına. Biz analitikadan imtina eləyirik. Biz elmdən qaçırıq. Sonra da deyirik, ölkəmiz niyə sivil idarəçilik metodundan kənar qalıb. Polis mənim heç bir çıxışımı araşdırmıyor, inanın. Hansısa danos yazanlar, hansı ki mən onlara dedim, Mikail Müşfiqi də danos yazıb, öldürtdürüblər. Rəsulzadənin ailəsinə qarşı da baş verib bu. Eyni vəziyyətdə danos yazaraq bildiriblər ki, Ramin Acılı aktiv şəkildə polislə mübarizə aparır. Mən bütün çıxışlarımda demişdim ki, polis kobudluğuna son verilsin və kobudluq eləyənlər cəzalandırılsın. İcra başçısının oğlu deyən cəzalandıra bilmirlər, qısası məndən alırlar, digər vətəndaşlardan alırlar. Vətəndaşdan nə istəyirsən? Vətəndaş mövcud problemi deyir, o problemi ki, onu siz çəkib istimailəşdirmişsiniz. Bilirsiniz mənə deyirdilər, polis düz eləyib, əcəb eləyibdir, öldürmək lazım idi deyirdilər. Bax o idarədə. Mən buradan Daxili İşlər Naziri Vilayət Eyvazova səslənirəm. Mən görürəm ki, polisin imicini düzəltməyə çalışır. Polisin imicini düzəltmək üçün o qədər reklam çəkməyə ehtiyac yoxdur. Prokurorluq nə nədir? Prokurorluğun bütün problemlərinin başı olan, qara yara olan, ləkə olan, ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsini ləğv elədi. Bu prokurorluğun imicin 5 dəfə artırdı. Eyni şeyi eləmək olar. Və mən bunu təklif elədim. Və bu istiqamətdə təşəbbüs göstərdim. Baxın, siz diqqət elədinizmi? Polis yaxınlaşdı bizə və dedi ki, müsahibə götürmək olmaz, arasında zəng elədi və s. Bu hallara yol vermək olmaz. Yəni, jurnalistin peşə fəaliyyətini icra eləmək üçün imkanı olmalıdır. Bu, Azərbaycan dövlətinin qanunvericiliyində öz əksini tapıb. Kiminsə haqqı pozulursa, hər kəsin haqqı pozulur deməkdir. Dünyada deyir bir insan, əgər ədalətsizliyə məruz qalırsa, bütün dünya ağlamalıdır. Bunu unutmaq, bu fəlsəfədən kənar yaşamaq bizi bugünə gətirib çıxaran amildir. Fikrimi tamamlayayım. Bəli, əgər Daxili İşlər Nazirliyinə də islahat eləmək və Daxili İşlər Nazirliyinin imicini qaldırmaq istəyirlərsə, səmimi olaraq, həmin o baş mütəşəkkil cinayətkarla qarşı mübarizə idarəsi ləğv olunmalıdır, sivilləşdirilməlidir. Necə ki, prokuratura eyni analoji addım atdı, necə ki, dövlət təhlükəsizlik xidməti yenidən qurularkən eyni addımı atdı. Kimlər ki, o struktura qara ləkədir, kimlər ki, vətəndaşları dövlətə qarşı qaldırır, kimlər ki, insanları polisə qarşı qaldırır, kimlər ki, vətəndaşla kobud danışır. Olmayan bir yerdə məni dəvət eləyib, mədəni şəkildə desəydilər ki, Ramin, o insanları biz cəzalandırmışıq, sənin narahatlığı başa düşürük. Bunu istimailəşdir ki, o insanlar cəzalandırılıb, tamam fərqli reaksiyalardır.
Bundan əvvəl Bakı Şəhər Baş Polisiyasına dəvət olunmuşam. Deyilib ki, sənin dediyin problem həll olunub, bu da fakt. Mən də o cür də istimailəşdirmişəm. Biz bu ölkənin düşməni zad deyilik. Bizlə düşmən kimi danışılmasın. Bizi çağırıb idarələrə təhqir edilməsin. Ramin bəy, bax siz bu paylaşımı eləyəndən sonra və baş mütəşəkkil sənətkarlarla mübarizə dairəsinə dəvət olunandan sonra sizə dəstək verənlər oldu mu? Mənə dəstək verən dostlarım oldu, ictimaiyyət oldu. Elə günlərə düşürdü ki, başqa formada dəstək ala bilmədim iş günüdür. Çünki bilirsiniz, belə deyək də, izolasiya günləri oldu 2 gün. Və həmin günlərdə biz böyük bir dəstək almaq üçün heç cəhd eləmədim. Mən fikirlərimi dedim, ictimailəşdirdim, ölkə rəhbərliyinə məktublar yazdım, müraciət elədim. Hal-hazırda burada sizdən ayrılıram, gedirəm Prezident Administrasiyasına və orada da öz problemimi dilə gətirəcəm. Mən düşünürəm ki, lazım olan qurumlara problemlərimi deməyi bacardım. Bəs əgər hüquqlarınız, qeyd etdiyiniz hüquqlarınız pozulur və bunlar bərpa olunmasa atacağınız addımlar nədir? Mən hüquqi müstəvidə öz mübarizəmi davam etdirəcəm. Bildirim ki, mənə qarşı cinayət işinin başlatılması qeyri-qanunidir. Mən bunu kifayət qədər vəkillərlə, hüquqşünaslarla da məsləhətləşmişəm və dünən də öz Facebook hesabımdan bu barədə açıqlamalar verdim. Və qeyri-qanuni olaraq mənə qarşı cinayət işinin başlaması o deməkdir ki, mən həqiqətən də günahsızam, həqiqətən də bir səbəb tapa bilmirlər. Hə, niyə bu qədər tənqid edən insanın içində məhz hədəf mən seçilmişəm? Çünki məndən qisas almaq istəyirlər. Siz bilərdiniz, necə sevinirdi o müstəntiq, necə şad idi ki, məni bir dəfə həbsdə saxlayıb 8 il iş vermək istəyirdilər. Son anda cənab prezident mənim şikayət ərizələrimlə, məktublarımla tanış olandan sonra göstəriş verdi ki, bu qanunsuzluğa son verilsin. İndi əllərindən növbəti fürsət düşüb və qisas alırlar. Mən inanıram ki, bunu bacarmayacaqlar. Mən istəyirəm siz qısa olsa da toxunasınız jurnalistlərin sizdən müsahibə almamasına. Məndən təşəkkür edirəm, siz müsahibə aldınız. Müstəqil jurnalistlər müsahibə alır. Amma hökumətə bağlı olan media mənim üzərimə bağlı. Bunun səbəbi də həmin medianın Prezident Administrasiyasında Vüqar Əliyevin hələ də işləməsi və onun göstərişlərinin hələ də fövqəladə bir səlahiyyət sahibi, söz sahibi olmasıdır. O cümlədən adını müxalifət qoymuş bəzi media qurumlar da var ki, onlar da bu davranışları eləyirlər. Güya müxalifət mediasıdır, güya onlar demokratik azad söz carçılarıdır, amma bağlı olduqları yer həmin Vüqar Əliyevdir, Əli Həsanovun keçmiş köməkçisi, indi də orada işləyir və Əli Həsanovun tapşırıqlarını hələ də həmin adamlar yerinə yetirirlər.